I am happy to be in this conference that bu konferansta iştirak etmekten büyük memnunluk duyuram. Çünkü bu konferans kadınların müstəmləkələrdən azad olunmasını ve aynı zamanda kadınlara səlahiyyətlərin verilməsi ilə bağlıdır. Kadınların oynayacağı rol mühümdür, büyüktür. Bizim kolonizasiyadan, müstəmləkəçilikdən sonraki dünyamızda bildiğiniz kimi bizim ölkəmiz Britaniya tərəfindən müstəmləkə halına gətirilmişdi. Bir çox kadınlar ve uşaqlar da müstəmləkə rejimində yaşayırdılar. Mən əminəm ki, bu cür konferansların keçirilməsi feminizm fəaliyyətinin inkişafına öz töhfəsini verəcəkdir və beləcə qadınlar kişilərlə birlikdə eyni səviyyədə bütün dünyada tərəfdaş rolunu oynaya biləcəkdir və bizə qarşılaşdığımız problemlərin həll edilməsinə öz köməklərini göstərəcəklər. İndiyə qədər bunu edə bilməmişlər. Niyə? Çünki qadınların öz hüquqlarını müdafiə etmək üçün onlara yetərli qədər səlahiyyət verilməmişdi, səslərini eşidən olmamışdı. Amma əminəm ki, və ümid etmək istəyirəm ki, bu cür konferansların keçirilməsi qadınların problemlərinin həll edilməsinə və bu problemlərin dünya səviyyəsində həll edilməsinə, xüsusən də ətraf mühitlə bağlı problemlərin həll edilməsinə öz köməyini göstərəcəkdir. As also co-leaders in this global world and also in the environmental issues.